Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan Regional Qrupundan verilən məlumata görə, Neftçilər rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayon sakini Sərdar Mirzəyevdən bir ədəd müvafiq sənədləri olmayan TOZ 53 markalı ov tüfəngi aşkar edilərək götürülüb. Faktla bağlı Neftçilər rayon polis şöbəsində araşdırmalar aparılır. Ayşə Məmmədli, Səmiz Şahlaroğlu, Dünya TV.